Məsələn, hiss eləyirsən ki, panik gəlir. O birdən-birə gəlmir onda. Gəlir, Onda mən yəni düzdür, bəlkə birdən-birə birdən-birə gəlir. gəlmanını görmüşəm bəlkə də. Birdən-birə gəlir, insan onu hiss eləyir də. Yəni gəlmə başlananda insan bunu hiss eləyir ki, gəlir. Ha. Düzdür? Gələn kimi sразу aldım 4, tutdum 2, verdim 6. Aldım 4, tutdum 2, verdim 6. Sizə deyirəm ki, 40 saniyə təmiz bəs eləyir ki, onu sakitləşdirsin. Və bunu 2 dəqiqə eləyən kimi tamamilə paniki salır aşağıya. Məhbə xanım, bu nəfəslə eləmək, belə deyim də, bunu müalicə eləyirmi, yoxsa yox? Yəni Müalicə biz indi eləyir. qarşısını alırıq təbii ki, amma Burada bu momentdə biz onun qarşısını alırıq. Amma sırf biz bunu tək bu nəfəsi işləmirik axı. Burada en qədər nəfəslər var. Məsələn, panik atakla nə qədər müraciət edən insanlar olur. Mən sırf məsələn onu başa salıram ki, panik anı başlayanda məsələn bu nəfəsi yerinə yetir. Onlar mənə deyir ki, məsələn siz bunu necə başa salmışdınızsa deyir bizə, hiss edirəm ki, gəlir, gələn kimi eləyən kimi söndü.